yola salmaqda olduğumuz 2018-ci il sosial həyatımızda nəyi necə dəyişdi? Hansı vədlər reallığa çevrildi? Hansılar elə vəd olaraq 2019-cu ilə üst tutub gedir? Bugün Azadlıq Əlayevdə 2018-ci ilin sosial yekunlarına göz atacaq. Gələn illə bağlı proqnozlar da çatdıracaq. Bizimlə qalın. Sürüşən Bakı, sökülən evlər, kasıba ucuz qiymətə təklif olunan mənzillər, bahalaşan qiymətlər 2018-ci il yaddaşlarda necə qaldı? 2019-cu ilin dövlət büdcəsi əhalinin güzəranına nələr vəd eləyir? Gələn ildə büdcə təşkilatlarının, pensiyaçıların gəlirləri 10% artırıla bilər, bəs inflyasiya bu artımı hiss elətdirəcəkmi? Ekspert proqnozu. 2019-cu il dövlət büdcəsinin əsas məqsədi əhalinin güzəranının daha da yaxşılaşdırılmasıdır. Bu fikri 2019-cu ilin büdcə layihəsi Milli Məclisdə müzakirə olunan zaman Millət vəkili Hadır Əcəbli səsləndirib. Gələn ilin büdcə zərfinin sosial yönümlü olduğunu digər millət vəkilləri də çıxışlarında xüsusi vurğulayıblar. Bu deyilənlər təbii qulağa xoş gəlir. Bəs reallıqda vətəndaş gələn ildən nə gözləsin? 2019-cu il hər kəsin güzəranına bir rahatlıq gətirəcəkmi? Gələn ildən gözləntilərə keçməzdən öncə bir geriyə boylanaq. Yola saldığımız il sosial həyatımızda nəyi dəyişdi? Ölkədə hansı hadisələr baş verdi? Kim nə qazandı, nə itirdi? 2018-ci ilin sosial olaylarına qısaca nəzər salaq. Bu pensiyanı gələ verirsən o deputatlara, deyərsən bu pensiyandan yaşa, dolan görüm yaşaya bilərsən. 2018-ci il başlar-başlamaz dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanların, pensiyaçıların üzü güldü. Əmək haqqı, pensiyalar artırıldı, amma cəmi 10%. Müstəqil ekspertlər bunu seçki öncəsi bir gedişat kimi qiymətləndirdi. Vallahi gecə qorxudan yata bilmir. Bax, uçan evlərə baxın, uça-uça gəlir bax bizim. Mənim də evim bax, o deyə o aşağıdadır. Elə bir balaca buna talçuk eləsə, bu 2 mərtəbə gedəcək mənim evim benim. Bakıda torpaq sürüşməsi başladı. Xüsusilə Teleqüllə ətrafında, Baylı yamacında torpaq sürüşməsi həmin ərazilərdə olan evlərə zərər vurdu. Bəziləri yaşanmaz hala gəldi. 100-dən çox ailə həmin ərazidən köçürüldü. Dövlət sürüşmə ilə bağlı komissiya yaradıb, durumu həm də Yaponiyadan dəvət olunmuş ekspertlər araşdırır. Landşaftşünas Şəbnəm Karslı isə deyir ki, paytaxtda inşaat işləri aparılarkən ekspertlərin yeraltı qurum suları ilə bağlı rəyləri nəzərə alınmayıb deyə Bakı bu gün sürüşür, sabahsa ümumiyyətlə çökə bilər. Mən çıxmayacağım evdən. Hər şeyi dağıtdılar. Bilmədim ki, mən o evi verməyəcəm. Haqqımı versinlər, o evi verməyəcəm. Başqa bir qrup Bakı sakininin evindən köçməsinə səbəbsə torpaq sürüşməsi yox, növbəti söküntü dalğası oldu. Savetskidə ikinci köçürmə planı işə salındı. İlin ikinci yarısında Bakının Şanxayı kimi tanınan Heydər Əliyev prospektinin yaxınlığındakı ərazidə dəmir yol xəttinin 2 addımlığındakı yaşayış evləri söküldü. Verilən kompensasiya yenə əksər sakinləri razı salmadı. Haqqını aramaq üçün Avropa İnsan Hakları Məhkəməsinə üz tutanlar oldu. Bu 2018-ci ildə kimi evini itirdi, kimi də canını. Narkoloji dispanserdə baş verən yanğın 25 nəfərin həyatına son qoydu. Martın 2-sində Bakının Xətai rayonundakı Respublika Narkoloji Mərkəzinin bir mərtəbəli korpusunda yanğın baş verdi. Hazırda bu olayla bağlı məhkəmə işi gedir. Müttəhim kürsüsünə xroniki alkoqalizmə görə mərkəzdə müalicə olunan 64 yaşlı Məhəmməd Məmmədov çıxarılıb. İttihama görə o, yanğını intihar məqsədi ilə törədib, amma Məmmədov özü haqqındakı ittihamı rədd edir. Dərman neydi, ancaq bilmədi axı belə olacaq. Bax, necə oldu, heç anı necə oldu? Ürəyimiz getdi. Narkoloji dispanserdə yanğın yola saldığımız ildə insanları ölümlə üz-üzə qoyan yeganə olay olmadı. İmişli, Saatlı, Tərtər, Yevlaqda ard-arda pambıq tarlalarında 100-dən çox pambıqçı zəhərləndi. Kimyəvi dərman zəhərlənməsi diaqnozu ilə xəstəxanalıq oldular. Ağ qızıl can almasa da dərmanlı tarlaya pambıqçıları işləməyə yollayanlarla bağlı cinayət işi açıldı. Həbs olunanlar var. Saat 11-də seçki seçə bilmədi. Təsən sistem çöktü. Saat sistem çöksünə mən razıyam. Bu başqasına qismət olacaq. Amma bu qədər haqsızlıq olmazsa saat 11, saat 9-da mən kompüterin altında durmuşam ki, ev seçəm burada.
Hələ 2016-cı ildə Prezident İlham Əliyev sərəncam imzalayanda güzəşli şərtlərlə mənzil sahibi olacaqlarına ümidlənən bir qrup sakin isə 2018-ci ildə bu arzularının bir addımlığına dək gəldilər, amma necə deyərlər, arzuladıqları mənzilin kandarına ayaq basa bilmədilər. Güzəşli mənzillər elektron sistem vasitəsilə satışa çıxarıldı, amma almaq çoxlarına qismət olmadı. Sistem çöktü, yüzlərlə adam alqı-satqı əməliyyatını başa çatdıra bilmədi. Sistem açılanda isə bəlli oldu ki, 324 evin hər biri alınıb. Narazılar, müstəqil ekspertlər prosesdə şəffaflığın olmadığını, mənzillərin əvvəlcədən satıldığını bəyan etdi. Prosesi həyata keçirən rəsmi qurumsa bu iddiaları rədd etdi. İndiki bu vəziyyətdə çox qiymətlər yüksək. Hər adam ət alıq, ala bilmir olur. Gülkar. Ancaq hamislərdə etkis. Ucuz mənzil bir yana, yola saldığımız ildə heç yumurtanı, pomidor, xiyarı belə ucuz almaq mümkünsüz oldu. Ölkədə əksəriyyəti ərzaq malları olmaqla bir çox sahədə bahalaşma müşahidə olundu. Bahalaşan həm də metro və marşrut avtobuslarında gediş haqqı oldu. Artan isə elə təkcə qiymətlər oldu, keyfiyyət yerində saydı. Ötən illərdə olduğu kimi bu ildə yağış yağan kimi iflic olan təkcə küçələr olmadı. Su avtobusların içində belə dizə qalxdı. Bir sözlə istər Bakı, istərsə də əksər bölgələr bu ildə yağışın sınağından uzaq çıxmadı. Havalar soyuyan kimi ölkəyə bəla gətirənsə təkcə yağıntılar olmur. Bu ildə mənzildə qaz partlayışı 3 nəfərin həyatına son qoydu. Noyabrın 20-sində Gəncə səhəri partlayış səsi ilə açdı. Kəpəz rayonundakı 4 mərtəbəli binada baş vermiş partlayışda bir blokda yerləşən 4 mənzil tamamilə dağıldı. İki 2018-ci ildə məmnun qalmayanlar bir də Qarabağ uğrunda döyüşlərdə həlak olanlardan bir qrupun nailə üzvləri oldu. Prezidentin fərmanına əsasən onlara ayrılan 11 min manatlıq bir dəfəlik müavinəti ala bilməmələrinə dəfələrlə müxtəlif dövlət qurumlarının binaları önündə etiraz etdilər. Amma bu etirazlara baxmayaraq onlara bundan öncə sığorta ödənişinin edildiyi səbəbi ilə müavinət verilmədi. 2018-ci ildə öncəki illərdə verilmiş daha bir vəd elə vəd olaraq qaldı. İcbari tibbi sığortanın ölkə boyu tətbiqinə başlanmadı. Azərbaycan hökuməti yalnız iki şəhər üzrə tibbi sığortanı həyata keçirib və hələ onun nəticələrini təhlil edir. Bu günlərdə Maliyyə Naziri Samir Şərifov deyib ki, heç 2019-cu ildə də icbari tibbi sığorta sisteminin bütün ölkə üzrə tətbiqi mümkün olmayacaq. 2020-ci ildə buna başlanacaq. Azərbaycan hökuməti 2018-ci ildə də ölkədə sosial siyasətin uğurla həyata keçirildiyini iddia edir. Amma Güzəran Sosial Araşdırmalar Mərkəzinin rəhbəri Qadir İbrahimli yola saldığımız ilin insanların sosial həyatında xüsusi bir müsbət iz qoymadığını düşünür. Təbii ki, 10% bu il büdcə təşkilatlarının pensiyasının gəlirləri artırıldı. Ancaq ki, Azərbaycanda real inflyasiya hardasa 2 rəqəmlidir və bu inflyasiya, qiymət artımı həmin maaş artımlarının, pensiya əməkdə artımlarını demək olar ki, dırnaq arası yeyir. İkinci bir baxım tərəfdən Azərbaycan qanunvericiliyi tədricən sosial güzəştlərin, sosial imtiyazların ləğvini hesablanıb. Bütün bunlar ona demək əsas verir ki, Azərbaycanda 2018 sosial baxımdan o qədər də uğurlu olmayıb, əksinə xeyli dərəcə geriləmələr var və bu geriləmələrin fəsadları növbəti illərə daha açıq şəkildə özün büruzə verəcək. Bəs ölkə vətəndaşı 2019-cu ildən nə gözləsin? Bu yeni ildə sosial həyatında nəyin dəyişməsini vacib sayır? Paytaxt Bakıda qarşımıza çıxan sakinlərə sual etmişik ki, 2019-cu ildə hansı sosial islahatların olunmasını gözləyirsiniz? Cavabları eşitək, sonra 2019-cu ilə bir də ekspertin gözü ilə nəzər salacaq. İş yerimin dəyişməyini, işdəki qayda qanunun dəyişməyini, maaşımın, tibbi sığortanın həyatımda olmasını istəyirəm. Mən özüm həkiməm. Elə istəyərdim ki, heç olmasa maaşlarımız qalxsın. Çünki verilən maaşla ancaq kommunal ödəmək olur. Ayrı bir nəyisə eləmək olmaz. Ancaq kommunalı. Bizim sevimli deputatlarımızla danışır ki, 143 manatla ən aşağı minimum həyat tərzini keçirmək olar. Ancaq ondan 143 manatı həmin
deputatın özünə verir, çox demək olar, özü üçün bircə ay onunla keçinə bilsə, onda cəmaatı da, xalqa da onu məsləhət görsünlər. Yoxsa belə düz danışılmır. Mən şəxsən maaşların qaldırılması, başqa belə maaşlar həm də insanların daha da necə demişsə, yaxşıya doğru da hər şey olsun da, tək o, başqa iş. Yaxşı maaş olsun, hökumət qəşən kommunal qaldırmasınlar, qaz işıq qalsınlar belə. Bir də uşaqları belə qəşən belə keyfiyyətli şeylər düzəlsinlər. Stipendiyalarını atmanı istəyərdim, maaşını atmanı istəyərdim əsas da. Sonra bir də metronun pulunu düşməyini istəyərdim. Dil baxımından dili inkişaf etdirmək istəyərdim, xarici dil biliyi artırmaq istəyərdim. Yoldaşımın, oğlumun işi ilə bağlı istəyərdim, daha da yaxşı nəsə olsun. İnsanların maaşı istəyərdim, biraz rifahı yuxarı qalsın. Yəni ki, onu istəyərdim. Özümdə mən problem yoxdur, işləyirəm, gücüm, yəni, maaşım, həmişə normal, qan edir mənə. Amma insanlara, dostlar, tanışlar, baxıram ki, biraz əziyyət çəkirlər. Çox bərbat haldadır indi bizim maaşlarımız. 49 ilin müəllimiyəm, 200 manat maaş, yaxşıdır, yox. Güzaran Sosial Araşdırmalar Mərkəzinin rəhbəri Qadir İbrahimli isə düşünür ki, 2019-cu il yola saldığımız ildən hakimiyyətin həyata keçirdiyi sosial siyasət baxımından elə də ciddi fərqlənməyəcək. 2019-cu ilin dövlət büdcəsində sosial müdafiə fonduna ayırmalara görə ayırmalara həcmi 10% artıb. Bu deməkdir ki, növbəti ildə yenidən bu əmək pensiyaları 10% arta bilər. Ancaq Azərbaycanda inflyasiya tempi kifayət qədər yüksəkdir və bu həmin əvvəldə qeyd etdiyim kimi inflyasiya həmin artımları çox rahatlıqla yeyə bilir. Yəni onların real gəlirə çevrilməsinə imkan vermir. Sadəcə olaraq neftin qiymətinin bahalaşması müəyyən qədər bu həmin sosial güzəştlərin ləğvi istiqamətindəki addımlara müəyyən qədər fasilə verdi. Neftin qiyməti indikətdə qalacaqsa, Azərbaycan sosial mühitində də yaxın vaxtlarda heç bir dəyişiklik baş verməyəcək. Yəni, qeyd etdiyimdən müsbətən də mənfiyyədə olur. Noyabrın 13-də parlamentdə 2019-cu ilin dövlət büdcəsi müzakirə olunan zaman Milli Məclisin sədri Oktay Əsədov isə deyib ki, 2019-cu ilin dövlət büdcəsi sosial yönümlüyünü qoruyacaq. Büdcə xərclərinin 32%-ni sosial yönümlü xərclər təşkil edir. Prezident İlham Əliyevin imzaladığı 2019-2030-cu illəri hədəf götürən yeni məşğulluq strategiyasına görə isə bu müddət ərzində ölkədə işsizlik 4% həddinə endiriləcək. Rəsmi qurumlar dəfələrlə bəyan ediblər ki, hazırda ölkədə işsizliyin səviyyəsi 5%-dir. Hökumətin tənqidçiləri isə bu rəqəmə ciddi şübhə bəsləyirlər. Gələn ilin büdcəsində Azərbaycanda yaşayış minimumu 7 manat artırılaraq 180 manat nəzərdə tutulub ki, tənqidçilər 180 manat yaşayış minimumu ilə güclü dövlətdən danışmağa dəymədiyini də vurğulayırlar. Gözləntilər özünü nə qədər doğrulacaq? 2019-cu ildə kimin həyatında necə dəyişəcək? Ölkənin sosial siyasəti vətəndaşı haralara aparıb çıxaracaq? Bunu isə zaman göstərəcək. Biz isə Azadlıq Əlayev olaraq gələn ildə görüşünüzə gələcək, olub keçənlərdən sizi xəbərdar eləyəcəyik. Bugünlük isə bu qədər. Sağ olun, azadlıqda qalın. Bizi bayram günləri də YouTube kanalımızda, Facebook və Instagramda izləməyi unutmayın. Daim yenilənən videolarımızla bu günlərdə də xidmətinizdəyik. Hələlik. We'll be right back.